on my face, that's a take to give me some. I'ma catch a murder case, on my clock, in this cock, mask on my face, that's a take to give me some. I'ma catch a murder case. Kapıya serber! 2-1! Aykhan Hüseyinov topu ileri gönderdi. Nathan Oduva, Oduva kapçı ile yüzme yüzgar. Oduva, Oduva! Aykhan Hüseyinov cərbə zərbəsi yerinə yetirəcək. Dəqiqələrdə Turan Tovuz tempi artırır. Qapı qarşısında ötürmə. Qubeş Aşveli çıxışda səbəb verir. Aykhan Hüseyinov, ötürmə, na! Aykhan. Aykhan qapı istiqamətinə çıxır. Aykhan Hüseyinov qapı qarşısına ötürür, başa zərbə! Aykhan Hüseyinov'dan el ötürme. Aykhan, Aykhan da ileriye doğru ötürme. Puşi domuz. Aykhan Hüseyinov. Kapı karşısına ötürme geliyor. Aykhan'dan zerbe. Bakıya zərbə indirilir. Aykhan Hüseyinov çox istəyirdi Turan Tovuz. Qapıya zərbə Aykhan Hüseyinovdan. Bir başı qapıya zərbə uzanır. Aykhan Hüseyinov topu ələ keçirir. Aykhanın zərbəsi və... Aykhan Hüseyinov! Qapı qarşısına ötürmə gəldi. Natoğlu zərbə indirir mi? Aykhan da Orxan! Aykhan'ın zərbəsi və top qapı deyə inə bilər.
Aykhan Hüseyinov zərbə mövqeyində Aykhan'ın zərbəsi top. Aykhan irəliyir, Aykhan, Aykhan'ın zərbəsi top qapıdan. Aykhan Hüseyinov, Aykhan'ın aldan cərikət, zərbə meydançasına da Aykhan, Aykhan'ın zərbəsi. Give me some, I'ma catch a murder.